Ukraynanın Donetsk və Lugansk vilayətlərində keçirilən minlərlə insanın qatıldığı referendum zorakılıqlarla yadda qaldı. Həvəskar kameralarda Donetsk vilayətinin Krasnomir şəhərində referendum zamanı Rusiya yönümlü separatçıların silahla vurularaq ölməsi kadrları yayılıb. İnsident separatçıların seçkilərin səs verməsinə mani olmaq istəyi zamanı baş verib. Seçki məntəqəsinə daxil olmağa çalışan separatçılara əskərlərin evinizə gedin deməsi ilə aləm bir-birinə dəyir. Havaya xəbərdarlıq atəşi açan əskərlərin bu hərəkəti separatçıların müddətinə, qarına qarşı durumu isə iki nəfərin özünə xeyli sayda insanın yaralanması sağlayır. Referendum Slavyan şəhərinin Andreyevka kəndində və Vletar islamında da Ukrayna əskərləri ilə Rusiya yönümlü sürücülər arasında atışma səbəb olub. Rəsmi Kiyev ixtişaşların yaranmasında Moskvanı təqsirli bilib və referendum seçkilərini cinayət məsələsi adlandırıb. Heç bir müşahidəçinin dəvət olunmadığı bu referendum rəsmi Kiyevlə yanaşı Avropa Birliği və Amerika Birləşmiş Ştatları tərəfindən də tənqid olunub. Ukraynanın müvəqqəti prezidenti Aleksandr Tujinov səs vermədə seçki fəallığının 32%-dən çox olmadığını bildirsə də, özlərini Donetsk Xalq Respublikası adlandıran qurumun seçki komissiyasının sədri Roman Lyagin isə əhalinin 75%-nin seçki prosesində iştirak etdiyini açıqlayıb. 3 milyon insanın katıldığı səs vermənin nəticələrinə görə əhalinin 90% vilayətin suyunun şəkildə idarə olunmasına tərəfdaşı. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə Kremlin Ukraynada keçirilən referendumlara dair reaksiyasını təqdim edərkən deyib ki, rəsmi Moskva Ukraynanın Donetsk və Lugansk vilayətlərinin əhalisinin öz iradəsini ifadə etməsinə hörmətlə yanaşır. Beləliklə, Kırımın ardınca Ukrayna daha 2 vilayətini itirmək təhlükəsi ilə üz-üzədir.